Bir ay bundan əvvəl Qovu qəsəbəsində itin dişləməsi səbəbindən ağır xəsarətlər almış az yaşlının müalicəsi başa çatıb. Kliniki tibbi mərkəzdən verilən məlumata görə it dişləməsi səbəbindən ağır vəziyyətdə hospitalizasiya olunan 9 yaşlı uşaq müalicədən sonra bugün evə buraxılıb. Bildirilib ki, bədənində çoxsaylı yaralarla xəstəxanaya çatdırılan və dərhal əməliyyata götürülən az yaşlı ağır vəziyyətdə olduğundan bir müddət reanimasiya şöbəsində müalicə olunub. Uşaq cərrahiyyəsinin uzman həkimi Fuad Məmmədov və cərrahi reanimasiya şöbəsinin həkimlərinin səyi nəticəsində az yaşlının səhhətində müsbət dinamika müşahidə edilir. Uşaq cərrahiyyəsi şöbəsinin müdiri İlqar Haqverdiyev bildirib ki, stasionar şəraitdə uzun müddət müalicəsi davam edən az yaşlının həyatı üçün artıq hər hansı bir təhlükə qalmadığına görə ambulator müalicə üçün evə buraxılıb.